Salam əziz izləyicilər, ən maraqlı kanalda sizi xoş gördük və bugünkü mövzu ən maraqlısı olacaq. Bildiyiniz kimi elektrik enerji hər yeri dünyanı işıqlandırır və ən vacib olan bir tapıntıdır, bir kəşfdir elektrik enerjisi və bu kəşf hansı dövrə gedir, kim tapıb, hansı vaxtda, hansı ölkədə olub bu? Yəni, müəmmalıdır və bunun tarixi çox gedir. Yəni, elektrik enerjisi bildiyiniz kimi yeni əsrlər tapılıb. Thomas Edison tərəfindən, Nikola Tesla tərəfindən mi? Və yaxın bir dövrlə, yaxın bir illərin bir belə deyək, kəşfidir. Amma yaxın illərin mi kəşfidir? İlk Bağdat batareykası adlanır. Bağdat batareykası elektrikli qab mı desək, yəni elektrik batareykası mı desək, bu necə olub Bağdatda tapılıb? Yəni İraqın Bağdat şəhərində tapıldı bu. Yaşı 2500-dür. Təxmin edilir ki, yəni bu o dövründür. Edilib və təxmini kopyası yaradılıb, işə salınıb, harca 0.5 voltdan 2 volta qədər. Yəni elektrik və enerjisi verir. Qlinadan yaranılan qabdır. İçində misdən bir silindir qoyulur. Onun da içində bir dənə balaca nazik dəmir. Və ağzını bitumdan və ya hansısa bir yağlı maddə ilə bağlayırlar ki, o qırağına isə uksus və ya çaxır tökülərmiş. Və onunla tok əmələ gəlir. Və doğrudan da bu tok üçün mü istifadə olunub və bu elektrik enerjisi verir və bu təyinatı üzrə mü istifadə olunub, nə üçün lazım olub, o vaxt lampıçka olub mu və ya nəyəsə tok vermək üçün mü olub, işıqlandırmaq üçün olmayıb, amma düzəldən bir şey tok verir. Başa düşürlərmiş mi ki, bu əcəkdiklər bir şey batareykadır, yoxsa nəsə başqa bir şeyini istifadə edirlərmi? Yəni, hal-hazırda o qab tok verir. Və belə deyək, bunlardan bir neçəsini düzəltsələr və qoysalar, birləşdirsələr, 12 watt və daha çox verə bilər. Yəni, xırda balaca lampıçkanı yandırır. Real olaraq, yəni, bu sınaqdan keçildi. Və 1745-ci ildə Holland alimi Peter van Muschenburg Leyden şəhərində təxmini eyni bir şey yaradıb. Yenə də elektrik yaradılır. Adı Leyden şəhərində bunlar bu alim olduğuna görə, yaratdığına görə Leyden bankası deyirlər. Yəni eyni demək olar ki, eyni funksiya, eyni ölçü. Sadəcə biraz quruluş başqa. Orada belə deyək də qlinadan düzəldirdilər, palçıqdan düzəldirdilər, o qab burada isə şüşədən idi. Təxmini eyni. Yəni birinin içində idi elektrikli, yəni misdən olan dəmir, bu birisində isə falqadan üst örtülü və içəri örtülü, həmin gəndə yəni dəmir qırığı, dəmir station olub və tok verir. Eyni bir şey. Alın. Belə əziz izləyicilər, yəni qız qalası kimi nəyə oxşuyur bu qız qalası, nə üçün təyinatı yaradılıb, bu qala kimi başqa qalalara, heç bir qalaya oxşayan bir yanı yoxdur. İstehsalat yeri mi olub bu qala, nə üçün olub? Yəni, eyni kimi, yəni indi də 2500 il bundan qabaq batareyka düzələn Bağdat şəhəri. Bağdada bir hansısa bir, belə deyək də, imperiya tərəfindən mi gətirilib? Və ya doğrudan da İraqlılar mı düzəldib, bunu Bağdada gətiriblər mi və ya Bağdadda mı düzəlib bu, haradan necə olub, amma hal-hazırda İraqın Bağdad şəhərində bu batareykalar əşkarlanıb və hələ ki başqa bir ölkədə belə bir batareyka oxşar yoxdur. Belə əzizlər, kanalımıza qalın, yeni xəbərlərlə məlumatda olun, sağlıqla qalın.